Amerikanın Səsinin studiyasında Nərminə Cəlal-qızıdır. Azərbaycanlı aktyor Ruslan Sabirli hələ uşağı ikən filmlərdə çəkilmək arzusunda olduğunu, böyüyəndə isə bu sahədə özünü sınamaq qərarına gəldiyini dedi. Ruslan Sabirli ilk dəfə Sənubər İskəndərlinin dəvəti ilə Qaynana serialının bir seriyasında çəkildiyini və rolunun böyük maraqla qarşılandığını bildirdi. Bundan sonra isə Ruslan Hörümçək serialında çəkildiyini dedi. Ümumiyyətlə, mən erkən yaşlarımdan kinoda çəkilməyə arzusunda olmuşam. Həmişə mənə bu sahə çox maraqlı gəlib və uşaqlıq illərindən də arzum olub ki, kinoda hər hansı bir rolu canlandırım və bunun arzusu ilə də yaşamışam. Sonra elə oldu ki, elə böyüyəndə də bu sənətə gəldim və özümü sınamaq qərarına gəldim. İlk rolum bizim dəyərli sənətkarımız, mən həmişə deyirəm, səhnəmizin divası Sənubər xanım İskəndərliyin dəvəti ilə Qaynana serialında olub. Orada mən qonaq aktyor kimi çəkilmişəm bir seriyada və çox maraqlıdır ki, həmin rolunda deməli xaricdə yaşayan Azərbaycanlıdır, hansı ki turizm sahəsində ekspert olur və yoxlama üçün gəlir. İndiyə kimi də həmin rol yadımdadır, çox böyük marağa səbəb olmuşdu. Sonra Hörümçək Toru serialında mən dəvət aldım. Orada baş qəhrəmanın yaxın dostu rolunda çəkilirdim. Ruslan Sabirli Türk rejissoru Nancı bəy tərəfindən çəkilən Həyat Varsa serialının Xəyanət adlı bölümündə baş rola dəvət aldığını, bundan sonra isə elə həmin serialın daha bir bölümünə, Əsl Sevgi adlı bölümünə dəvət aldığını bildirdi. O, Nancı bəylə çəkilişlərin çox uğurla başa çatdığını və ondan daha bir dəvət aldığını bildirdi. Hal-hazırda Xəzər televiziyasında efirə gedən Həyat Varsa serialının Xəyanət adlı bölümünə dəvət aldım. Bu serial Türk rejissor tərəfindən çəkilirdi, Naci bəy tərəfindən və bu bölümdə də baş rolu canlandırdım və bundan sonra həmin serialda daha bir digər bölümə də dəvət aldım, Əsl Sevgi adlı. Orada da həmçinin baş rolu canlandırdım. Naci bəylə bizim əməkdaşlığımız çox uğurlu alındı və bu yaxınlarda növbəti bölümlərdən birində də inşallah ki, yeni bir rol canlandıracağam. Rollarındakı xarakterlərə gəldikdə isə Ruslan ssenarinin onun üçün mühüm olduğunu dedi. Aktyor əvvəllər yalnız iş adamı və ya dövlət məmuru rolunda çəkilmək istəsə də, sonradan özünü müxtəlif xarakterlərdə sınamaq qərarına gəldiyini, müxtəlif rollarda çəkildiyini söylədi. Əlbəttə ki, hər hansı bir filmə dəvət alarkən və yaxud hər hansı bir kastingdə iştirak edərkən filmin ssenaristi mənim üçün çox böyük önəm daşıyır. Çünki mən hər halda ssenari mənə maraqlı gəlmirsə, mən o filmə çəkilmirəm. O ki, qaldı həmin ssenaridə rola. Son zamanlar belə gətirib ki, mən ancaq baş rollara dəvət alıram. Amma misal üçün, mən təzəliklə bu sahəyə gələndə özümü bir qədər, belə deyək də, ancaq istəyirdim bir iş adamı rolunda və yaxud da hər hansı bir dövlət məmuru rolunda görürdüm özümü. Lakin sonralar isə bir çox rollarda özümü sınamaq qərarına gəldim və artıq fərqli obrazları canlandırmaq daha maraqlıdır mənim üçün. Amma yenə də əlbəttə ki, hər bir filmin, serialın ssenarisi mənim üçün böyük önəm daşıyır. Ruslan Sabirli Sovet İttifaqı dağıldıqdan sonra Azərbaycan kinosundakı müəyyən ləngimələrin və zəifləmələrin olduğunu bildirdi. Lakin o, son bir neçə ildə Azərbaycan prezidentinin məhz Azərbaycanda yerli serialların çəkilişi üçün maddi vəsaitin ayrılmasına göstəriş verdikdən sonra bu sahədə böyük dirçəlişin baş verdiyini dedi. Çox təəssüflər olsun ki, Sovet hökuməti dağılandan sonra Azərbaycanda da film sahəsi, çəkiliş sahəsində müəyyən ləngimələr, zəifləmələr oldu. Amma bu son illərdə Azərbaycan prezidenti məhz Azərbaycanın yerli seriallarının inkişafı üçün müəyyən maddi vəsait ayırdı. Və bunun hesabına Azərbaycanda hal-hazırda böyük bir dirçəliş var və müxtəlif seriallar çəkilməkdədir. Və bu böyük bir addımdır. Ruslan Azərbaycan seriallarının başlanğıc mərhələdə olduğunu və bu sahədə potensial olduğu üçün serialların gələcəkdə daha yüksək səviyyədə çəkiləcəyinə inandığını bildirdi. Düzdür, bilirsiniz, indi əgər biz desək ki, bəli, biz xarici ölkələrdəki seriallar səviyyəsində seriallar çəkirik və yaxud da rollar oynayırıq, bu da bir qədər düzgün olmaz, amma mən inanıram ki, bizdə o səviyyədə filmlər ərsəyə gələcək və yaxud da ondan da yaxşılar. Çünki hər halda bizdə bu potensial var. Məsələ burasındadır ki, Cənab Prezident hal-hazırda bizə təkan verdiyi üçün
Biz də bu işin artıq biz hələ əlifbasını başlayırıq. Əlbəttə ki, misal üçün biz hər hansı bir cümləni yazmaq üçün orta məktəbdə necə ki, hərfləri necə yazmağı, necə tələffüz etməyi, biz hal-hazırda o mərhələni keçməkdəyik. İnşallah mən inanıram ki, biz nə vaxtsa bu hərfləri öyrənib qutaracağıq və cümlələr yazacağıq. Və inşallah ki, mən inanıram ki, Azərbaycanda serialların səviyyəsi də gəlib xarici serialların səviyyəsinə çatacaq. Ümumiyyətlə, Azərbaycan biz köhnə filmlərinə baxanda da müəyyən bir orada kolorit, mentalitetimizin müəyyən bir göstəricilərini olaraq görürük. Amma bizdə indi vəziyyət elədir ki, biz kiməsə oxşamağa çalışırıq, kiməsə çatmağa çalışırıq. Yəqin ki, biz o səviyyəyə professionallıqdan çatandan sonra biz öz yerimizi həmin belə deyək də kino sənayesi bazarında alandan sonra biz başlayacağıq bu barədə düşünməyə ki, yəni Azərbaycan kinosunun yeri haradadır. Amma hal-hazırda məni misal üçün bir aktyor kimi qane etməyən müəyyən cəhətlər var ki, çox qəribədir. Xaricdə aktyorun təcrübəsi artdıqca ona daha da böyük təkliflər gəlir, daha da belə deyək də digər rolları oynamaq təklifləri gəlir. Bizdə belə bir tendensiya yaranıb ki, əgər bir aktyor bir yerdə çəkilibsə, rejissorlar yeni simalar axtarırlar və həmin aktyorda işləməkdən biraz kənar qaçırlar. Belə bir tendensiya var. Yəni sən bir filmdə əgər çəkilirsənsə müəyyən bir belə deyək serial lazımdır ki, sonra sən yeni bir seriala çəkiləsən ki, yeni sima olaraq qala biləsən. Nəsə hər bir işin başlanğıcında müəyyən çətinliklər olur. Yəqin ki, bu da onlardan biridir. Amma Azərbaycan kinosunu mən istərdim ki, Hollywood səviyyəli mərhələlərdə, bir səviyyələrdə görüm. Çünki doğrudan da Azərbaycan xalqının böyük bir potensialı var və buna da malikik. İnşallah ki, belə də olar, gələcəkdə daha böyük filmlər, daha böyük seriallar yaradarıq. Sonra isə Ruslan Sabirli hal-hazırda çəkildiyi Muradına Çatan Günəş filmindəki rolundan danışdı. Muradına Çatan Günəş serialında baş roldayam Murad rolunda və Murad polis müstəntiqidir və müəyyən cinayət işlərini aparır. Və bundan əlavə də mən hər hansı bir rola çəkiləndə mənim həmişə marağımda olur ki, o rolu yaratmaq üçün mən həmin atmosferdə olmalıyam. Və mən əvvəlcədən də rejissordan da xahiş etmişdim ki, əgər mən bu rolu oynayacamsa polis müstəntiqi, mənə bu ab-havanı tutmaq lazımdır və ona görə də mən həmin şəraitdə müəyyən müddət bir belə deyək, stajirovka kimi bir valq olaraq bir gedib müəyyən o proseslərdə görmək, o atmosferi tutmaq istəyirəm. Və bunun üçün də sağ olsunlar, Daxili İşlər Nazirliyi də şərait yaratdı. Filmin prodüseri, rejissorun müraciəti əsasında təbii ki, və bu proseslərdə mən iştirak elədim. Və hal-hazırda çəkilişlərimiz də elə polis bölməsində keçirilir.